Bir neçə ay olardı ki, Kür çayının səviyyəsi xeyli aşağı düşmüşdü. Bu da əhaliyə içməli suyun verilməsində, kənd təsərrüfatı bitkilərinin suvarılmasında istifadə olunan nasosların tam gücü ilə işləməsində çətinliklər yaradırdı. Artıq bir neçə gündür ki, çayın səviyyəsinin qalxması müşahidə olunur. Xüsusilə bu daha çox çayın Salyan və Neftçala rayonları ərazisindən keçən hissəsində özünü göstərir. Bugün çayın səviyyəsi Salyan rayonunda 29 sm, Neftçalada isə 8 sm qalxıb. Su yatmışdı, ben alırdım, burada bir de kanı var. Şimdi taşırdı, yaxşı gelir. Yani bir təhlükəsi yoktu ki? Yok, təhlükəsi yok deyilir. Təkcə son 4 gündə Salyan ərazisində çayın səviyyəsi 60, Neftçalada isə 24 sm qalxıb. Sakinlərin dediyinə görə Kür çayı bundan sonra daha 2 metr qalxarsa təhlükə yarada bilər. Qeyd edək ki, hazırda gələcək Kür daşqınlarının qarşısını almaq məqsədi ilə çay ətrafı yaşayış məntəqələrində qabaqlayıcı tədbirlər həyata keçirilir. Pərvanə Əliyeva, Vüqar Məlikov, Salyan.